Ə hə, eşitdin benzinin qiyməti qalxıb, elə də cəmaət yazır, danışır ki, elə bir ki, Əfqanistanda Talibanlar hakimiyyətə gəlib benzinin qiymətini qaldırıblar. Normal hadisədir də Azərbaycanda benzinin qiyməti qalxmalıdır, bəs müzəffər o boyda Qarabağ alıb, smart kənd tikir, sonra aeroportlar açır, gedir Kəlbəcərdə balıq yer, balıq tutur və bu Bakıdan Qarabağə doğru gedən kortecmlərin pulun kimdən almalıdır? Azərbaycan xalqından almalıdır da. Xalqımızda da pul var, benzin almağa maşın var, əjeciyinə də deyil. Əjeciyinizə də olmasın, yeməyinçin kəf eləyin. Ba